Allah, bu nə qəribə gün idi belə. Əlimdən ovcumdan qoxu getmədi. Yatanda ovcumu üzümə sıxdım. Süpəzən gözümə yuxu getmədi. İndi düzüm qabağıma bütün gülləri, nə üzünə baxaram, nə də ətrinə. Bağbanın xətrinə dəysəm bağışla, qorxuram o gülüm dəyər xətrinə. Deyirsən, nə kömək edeyim sənə? Mənə kömək lazımdır, edə bilərsən. Yorğunam, dərdimi alıb əlimdən, düşüb qabağıma gedə bilərsən. Deyirsən, dərdini çəkirəm sənin. Dərdin əvəzinin dərdini çəkmə. Ala qoy tərəziyə dərdlərimi çək, sınsa tərəzinin dərdini çəkmə. Haqqı yaza-yaza axırı bildim mən, haqqın şairləri düzü yazıblar. Sizin sevgi dediğiniz şeyi gördüm ben. Üstündə saxlar söz yazıblar. Bu gecə qələmi yoldan çıxarıb, yolumu salmışam varaq yoluna. Arzum budur bu varaq getməsin heç kimin əlində ayaq yoluna. Yollarda ayağı sürüşənlər var. Qupquru yollarda hey sürüşürlər. Onları yolundan tez çıxarırlar, onlar axırıncı yola düşürlər. Dünyaya bir yolla gəlmisən sən də, ancaq sən ağlamsan, anan ağlayıb. Sənə bu yolda start verənlər finişin yerini gizlin saxlayıb. Get qələm, addım at yeri. Ayağının altında sözlər yol çəkir. Yolunu məhəbbət yoluna salma, orada təmir gedir, gözlər yol çəkir. Həyatda hər şeyin məncə yolu var. Kim deyir öldürmək çətindir məni? Məni öldürməyin bircə yolu var, desinlər sevgilin aldadıb səni. Gəzim qüsursuz alım dəstəmaz, qəzasız vaxtında düz qılım namaz. Əgər əməlimlə gəlmirsə taraz, namazım Allahın nəyinə lazım? Qardaşım, musiqin, meyxanam, səsim sevilsə, bu səsi sevənlər eykaş ki bilsə, mənim oxuduğum Qur'an deyilsə, avazım Allahın nəyinə lazım? Dərdliyə lazımdır dərdin əlacı, bu şeirim Allaha getməsin acı. Allahın heç nəyə yox ehtiyacı, nə yazım Allahın nəyinə lazım?